Hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Xırdalanda, Heydər Əliyev Parkının düz yaxınlığında, Məhkəmə İcra Hakimiyyətinin düz yaxınlığında, 119 nömrəli marşrutun düz yaxınlığında 5 mərtəbəli binanın 3-cü mərtəbəsində gözəl təmir olunmuş bir mənzilimiz satışa çıxıb. Hörmətli izləyicilər, Allah ev olmayanlara gözəl evlər qismət eləsin. Sona qədər izləyin, ev haqqında sizə məlumatlarını verim. Evin qiymətini də videonun son dəqiqələrində sizə təqdim eləyəcəm. Hörmətli izləyicilər, nəzərinizə çatdıran ev 2-dən 3-ə düzəlmə bir gözəl təmir olunmuş bir evdir. Bura gördüyünüz kimi sanuzel hissəsidir. Gördüyünüz kimi sanuzeli tam hazır vəziyyətdədir. Ev sahibi həqiqətən ideal vəziyyətdə qəşəng təmir elətdirib bu evi. Buradan daxil oluruq. Burada bir uşaq otağıdır. Buradan bax görürsünüz hörmətli izləyicilər. 2-dən 3-ə düzəlmədə dəhliz sistemidir. Girən kimi sağ tərəfdə burada geniş bir yataq otağıdır. Baxın, təmir də ideal vəziyyətdə, super təmir vəziyyətdədir. Burada qonaq otağıdır. Qonaq otağının birbaşa balkona özü mətbəx açılıb, özü istipoldu mətbəxdə. Həm də oradan bir qapı pəncərə qoyub, birbaşa iyin qoxunu salmaqdan ötürü. Gördüyünüz kimi təmir də gözəl vəziyyətdə təmir olmuş bir mənzildir. Burada qonaq otağıdır. Buradan da keçirik birbaşa mətbəx hissəsi. Mətbəx mebeli də demək membranındır. Bu da tökmə mərmərdir. Döşəməsi də istipoldur. Kombi sistemi də hazır var. Gördüyünüz kimi hörmətli izləyicilər, hər şey qaydasında, evin təmiri ideal vəziyyətdə. Gəlib müştəri baxsa yerindəcə qiymət qoyacaq, dəyər verəcək evin qiymətinə də, təmirinə də. Demək, hörmətli izləyicilər, nəzərinizə çatdırıram. Demək, kimlərsə evini satmaq istəyirsə 055 389 38 08 nömrəsinə əlaqə saxlayın. Evlərin satılmağına köməklik göstərə bilərik. Instagramda, TikTokda, YouTube'da sosial əmlak səhifələri ilə bu evlərimizi, bizim evlərimizi orada izləyə bilərsiniz. Evlər hamısı kodlaşdırılıb, kodları götürməyə yaddan çıxmasın hörmətli izləyicilər. Nəzərdə çatdırdım bir də evin qiyməti, yəni kupsası var. 3-cü mərtəbə Heydər Əliyev Parkının yaxınlığında 5 mərtəbəli binanın 3-cü mərtəbəsi. 2-dən 3-ə düzəlmə ideal vəziyyətdə təmir olunmuş bir mənzildir. Orta blokdur həm də. Qiyməti də 108 mindir start qiymət. Endirim olmağına olacaq birbaşa sahibinə görüşəcəksiniz. Son sözü ev sahibi deyəcək hörmətli izləyicilər. Sona qədər izlədiyiniz üçün də təşəkkür edirik. Allah ev olmayanlara gözəl evlər qismət eləsin.